Ağstafada yeni təhsil ocaqlarının inşası və ya əsaslı təmir işləri davam etdirilir. Heydər Əliyev fondu tərəfindən rayonun Vurğun qəsəbə tam orta məktəbi üçün yeni binanın tikintisi işlərində artıq son tamamlama işləri aparılır. Qeyd edək ki, 20 yanvar şəhidi Habil Əzizovun adını daşıyan Vurğun qəsəbə tam orta məktəbinin köhnə binası 1972-ci ildə tikilərək istifadəyə verilib. Yeni inşa edilən məktəb binası isə 3 mərtəbədən ibarət olmaqla 420 şagird yerlikdir. Qeyd edək ki, Elm və Təhsil Nazirinin sifarişi ilə Heydər Əliyev fondu tərəfindən Ağstafa rayonunun Vurğun qəsəbəsində 3 mərtəbədən ibarət 420 şagird yerli yeni məktəb binasının tikilişi davam etdirilir. Məktəbin tikilişinə 2 fevral 2023-cü ildə başlamışıq ilk belə deyək, qazma işlərinə. 3 mərtəbəli 3 girişli orta təhsil məktəbi 420 şagirdlik. Bütün sinif otaqları, koridorlar, texnik otaqlar hamısı istilik sistemindən tam müasir istilik sistemindən təşkil olunacaq. Sinif otaqlarında, laboratoriya, kimya, fizika otaqlarında, bunlarda hamısında hər otağın özünə aid müasir avadanlıqlarla təmin ediləcək. İçəridə, içəri qapalı və ya çöldə də açıq stadion, müasir tipli açıq stadionumuz var. Ümumi bütün avadanlıqlar hamısı tam avtomatik olacaq. Qeyd edək ki, məktəb binasının yeni tədris ilinin başlanması ilə əlaqədar olaraq istifadəyə verilməsi nəzərdə tutulub. Kamran Əskiparalı, Rüfət Dağıyev, STV, Ağstafa.